Hər gün salamlarım dostlar. Mən Rüfət. Bugünkü mövzumuz səyahətlə bağlı olacaq. Əsasən də Avropa daxili səyahətlə bağlı. Mən bugün sizlərə Avropanın ən ucuz və populyar olan bir aviaşirkəti ilə şirkəti haqqında danışmaq istəyirəm. Bu Ryanair-dir. Ryanair hal-hazırda günümüzdə bir çox insanlar tərəfindən istifadə olunan, əsasən də tələbələr tərəfindən istifadə olunan bir aviya şirkətdir. Müxtəlif Avropa ölkələrindən, şəhərlərindən arasında əlaqəni təmin edir. Ryanair həqiqətən də mənim ən sevdiyim aviya şirkətlərdən biridir. Bir neçə dəfə onlarla uçuş həyata keçirmişəm və həqiqətən də onu deyim ki, qiymətləri bəzən çox ucuz qiymətlərə səyahətlər tapmaq olar bu aviaşirkətlə. Sadəcə tez-tez onların web səhifəsini izləmək lazımdır və oradakı olan diskauntlardan, indirimlərdən istifadə eləmək lazımdır. Çox təəssüflər olsun ki, Ryanair Azərbaycana uçmur və sırf spesifik Avropa şəhərləri arasında öz necə deyirlər, uçuşlar həyata keçirdi. Məsəl üçün, bir misal göstərim. Mən son yeni ildə Estoniyanın paytaxtı Tallinn-dən Oslo-ya, Norveçə getdim və təqribən gediş-dönüş bileti 20-25 euroya yaxın bir gəldi və çox ucuz qiymətlidir. Ümumiyyətlə, bu yeni ilə təsadüf elədi. Ümumiyyətlə, Ryanair-in necə deyim, strategiyası ondan ibarətdir ki, siz onlarla gedəndə çox kiçik həcmdə özünüzdən yük aparmağa icazə verirlər. Mən gedəndə bir dənə sadəcə bel çantası ilə getmişdim. Çünki onlarda əlavə həcmə çox diqqət yetirlər. Əgər bir qədər artıq olsa, oradan artıq sizdən pul alırlar. Və Ryanair-ə gedərkən çalışmaq lazımdır ki, bir çox nüansları diqqət yetirəsiniz. Məsəl üçün, gedəndə biletinizin mütləq çap olunmalıdır. Yaxşı olardı ki, əvvəlcədən öz yerinizdə tutasınızlar təyyarədə və getdiyiniz şəhərlər çox güman ki, əsas şəhərlər, yəni əsas aeroportlar olmayacaq, həmin getdiyiniz şəhərin ikinci dərəcə aeroportlar olacaq. Məsələn, mən Oslo-ya gedəndə, Oslo-nun yaxınlığında bir aeroport var, Riga aeroportu, ora getmişdim. O da təxminən avtobusda 45-50 dəqiqəlik bir məsafədədir şəhər mərkəzindən. Yəni, ümumiyyətlə, bu nüanslara diqqət yetirmək lazımdır və çalışmaq lazımdır ki, ümumiyyətlə, bu uçuşlar daha çox qısa müddətlik səyahətlər üçün nəzərdə tutulub. Ona görə öz paltarlarınızı, əşyalarınızı çalışmaq lazımdır ki, ən vacib sizə lazım olan əşyaları özünüzlə istifadə edib götürəsiniz bu səyahətlər üçün istifadə edəsiniz. Ryanair-dən başqa həmçinin edreams.com saytı var, səfərlərimizsə, Wizzair var, onlardan da istifadə edə bilərsiniz. Yəni, aşağı endirimli, aşağı qiymətli uçuşlar üçün. Və bu qədər. Ümid edirəm ki, bu video sizin üçün köməkçi oldu. Özünüzə yaxşı baxın və digər videolarda görüşmək. Yıllar arzu ederim. Sağ olun.